Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Erməndər kanal şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Qarabağdakı separatçı rejim səfərbəlliyə cəlb edilən heyəti tərfi etdirib. Bunu demilitarizasiyanın başlanğıcı hesab edə bilərik. Hərbi ekspert Ədalət verdiyi Facebook hesabındakı bu paylaşımı ilə bağlı Yeni Sabah.az daha geniş açıqlama verib, ekspert fikrini belə əsaslandırıb. Qarabağda separatçı rejim ilə səfərbəlliyə cəlb olunanlar tərfi olunursa, bu onların başına dəyən dəmir yumruğun və Avqustun 3-ü keçirilən qisas əməliyyatının nəticəsidir və biz hazırda Qarabağda yerləşən qanunsuz silahlı birləşmələrin ləğv olunduğunu şahidə oluruq. Heç bir kəs, hətta sülh müqaviləsi bağlansa belə Ermənistan tərəfindən təxribatların gerçəkləşməyəcəyinin garantiyasını verə bilməz. Yenə də Ermənlərin içərisində elə biri çıxa bilər ki, Azərbaycan tərəfinə atəş açaraq atəşkəs pozsun və ya başqa cür təxribatlar elatsın. Ədalət Verdiyev son olaraq qeyd edib ki, qısas əməliyyatı bitməyib. Rəsmi olaraq Azərbaycan avqustuncu bu əməliyyatın başladığını elan etsə də, lakin hələ ki bu əməliyyat başa çatmayıb. Bu əməliyyatın növbəti mərhələsinin keçirilib-keçirilməyəcəyi isə Ermənlərin gələcək fəaliyyətindən asılıdır. Üçtərəfli bəyanat bütün müddiaları Ermənistan tərəfində yerinə yetirirlərsə və öz pis əməllərindən el çəkərlərsə gələcəkdə hər sərbəst əməllətin keçirilməsinə ehtiyac qalmayacaq.